Salam, xoş gördük Yeni TV-nin dəyərli izləyiciləri. Günün sadəcə ikinci canlı yayımını təqdim edirik. Ötən gün Prezident Administrasiyasının Siyasi Partiyalar və Qanunvericilik Hakimiyyəti ilə əlaqəli şöbəsi ölkədə fəaliyyət göstərən 45 siyasi partiyanın iştirakı ilə Siyasi Partiyalar Zəfər, Yeni Reallıq və Diyaloq mövzusunda konferans keçirdi və bu konferansda bir sıra mühüm məsələlər müzakirə olunub. Bəzi informasiyalar, yəni ictimaiyyətə yayılan informasiyada kifayət qədər vacib məqamların olduğunu görməkdəyik. Konferansda neler müzakirə olunub bu barədə? Müzakirə aparacı qonağım isə Milli Məclisin deputatı, Ana Vətən Partiyasının sədri Fəzail Ağmalıdır. Fəzail mənim, xoş gördük sizi. Xoş gördük. Fəzail mənim, mən bu qənaətdəyim ki, ötən günkü konferans həqiqətən bir hadisə idi. Çünki konferansın əslində adı çox böyük, dərin məna ifadə edirdi. Zəfər, yeni reallıqlar və diyaloq. Mən istəyərdim, elə tədbirin adından başlayaq. Bütün mahiyyət, məna başlıqda ifadə olmuşdu qənaətindəyim. Tamamilə doğru buyursunuz. Hər şeydən öncə mən demək istəyərdim ki, dünən yüksək səviyyədə baş tutan video konferans elə bir gündə keçirilirdi ki, həmin gün doğrudan da hər birimizin düşüncələrində, varlığında və davranışlarında qürur hissi özünü ifadə etməkdə idi. Biz artıq 44 günlük vətən müharibəsində zəfər salmışdıq, qalib gəlmişdik. Biz artıq qalib gələn millətin övladları kimi, vətəndaşları kimi, ölkənin vətəndaşları kimi məsdünən bu zəfərin yüksək əhvaliyyəsinin vermiş olduğu təsir altında müzakirə aparırdıq. Biz artıq qürurlu bir millətin övladları kimi, qalib gəlmiş bir ölkənin vətəndaşları kimi tamamilə əhvaliyyəmiz fərqli idi əvvəlki illərdən, tamamilə fərqli idi. Və belə bir qürur verici anları bizə yaşadan müzəffər Ali Baş Komandanımıza, eyni zamanda İgid və Qəhrəman Silahlı Qüvvələrimizə həmişə minnətdarıq. Və bugün də mən minnətdarlığımı bir daha ifadə edirəm. Və göründüyü kimi, dünən Prezident Administrasiyasının siyasi partiyalarla və parlamentlə iş şöbəsinin müdürü Hörmətli Ədalət Vəliyinin moderatorluğu ilə Zəfər, Yeni Reallıq və Diyaloq mövzusunda video konferans keçirildi. Və Ədalət Vəliyev məhz bu Zəfər, Yeni Reallıq və Diyaloq bu üç ciddi hədəf üzərində kifayət qədər geniş dayandı. Cənab Prezidentin müəyyən etmiş olduğu siyasi xəttin və hədəflərin mahiyyətinə uyğun olaraq fikirlərini ortaya qoydu. Konkret argumentlərlə, faktlarla, ciddi siyasi təhlilə söykənən fikirlərlə konferans iştirakçılarının qarşısında rəsmi mövqeyi nümayiş etdirdi. İndi gələk sadəcə olaraq bir-bir izaha. Nəyə görə zəfər, nəyə görə yeni reallıq və bunların müstəvisində diyaloqun vacib olub olmaz. Əvvəla biz zəfər çaldıq. Deyildiyi kimi. 200 ildən bəri üzərimizə himayə etdiyi dövlətlərlə gələn dünya erməniliyi üzərində möhtəşəm qələbəmizə mühür vurduq. 200 ildir ki, dünya erməniliyi beynəlxalq güclərin vasitəsilə torpaqlarımızı işğal edə-edə artıq Qarabağı işğal etdilər. Qarabağdan sonra onlar artıq niyyətləri Bakını işğal etməkdir ki, dənizdən dənizə dövləti yara bilsinlər. Niyyət buydu. Bəli. Cəmi 44 gün ərzində 200 ildən üzü bəri gələn böyük bir layihəni biz alt üst etdik. Çox möhtəşəm idi. Yəni, bunun mahiyyətinə vardıqca o 44 günlük müharibədə əldə etmiş olduğumuz qələbənin nə dərəcədə böyük əhəmiyyət kəsb etdiyini bir daha dərk edirsən. Ermənistan nədir ki? Heç kim. Heç bir dövlət də deyil. Bu, klasik ənlərə malik olan dövlət deyil. Bunun kökü yoxdur.
kökü olmayan, istenilen dövlət, laf elə istenilen bitkinin yaşama imkanları yoxdur. Bu, ənənələri olmayan klasik dövlət deyil, bir daha təkid edirəm. Bu, vaxtilə Rusiyanın geopolitik maraqlarına xidmət edən bir layihəsidir ki, yaradıb. Və bugünə qədər də onu himayə edir. Və biz təkcə bu 44 günü müharibədə, zəfərdə Ermənistanı deyil, Ermənistanla bərabər onun arxasında olanları da məğlubiyyətə uğradıq. Azərbaycan dünya ilə döyüşürdü. Ordumuz Ermənistanı təpədən dırnağa qədər silahlandıran dünya ölkələrinin, Rusiyanın, İranın, ayrı-ayrı Avropa ölkələrinin silahlarını, onların hərbi texnikasını yerlə yeksən etdi. Silahlı qüvvələrimiz uzun illər boyu özünü güya məğlub edilməz bir ordu kimi, əsya kimi nümayiş etdirməyə çalışan ermənilərin maskasını cırdı. Bəlli oldu ki, burada çox qorxaq, döyüşə bilməyən, öz himayəçilərinin köməyi ilə hər zaman qürlənən və addım atan bir toplumdur. Faklar göstərir ki, nə qədər fərari oldu. Birdən-birə 1500 adam deməli, cəhbənin ön xəttində, hadur istiqamətində qoydu qarşı və s. Faklar göstərdi bunu. Nə qədər fərari oldu. Bu maskanı biz yırtdıq, dağıtdıq və yeni zamanda onun arxasında duran böyük güc mərkəzlərinin neytrallaşa bildiyi öz həqiqətlərimizlə xüsusi olaraq 1993-cü ilin iyun ayının 15-dən Azərbaycan torpaqlarının işğaldan azad edilməsi mənbəyini götürən proses prosesin başlanğıcı 95-ci il 15 iyun tarixi. Proses 1993-cü ilin 15 iyunundan başlanan bu proses 2020-ci ilin noyabrın 8-də başa çatdı. Və noyabrın orunda Ermənistanın kapitulyasiya aktını imzatması ilə sonuçlandı. Baxın görün, 30 il, 30 ilə yaxın, 27 il ermənilər bütün gücü ilə, potensiali ilə, dünya güclərinin köməyi ilə Azərbaycan torpaqlarını işğal etmişlər və orada bu işğalda əsəmi istəmirdilər. Azərbaycan dövləti özünün gücü ilə, imkanları ilə, potensiali ilə xüsusi olaraq Cənab Prezident İlham Əliyevin, Ali Başkomandan kimi həm mahir diplomat, həm yenilməz sərkərdə, həm master class informasiya müharibəsinin qalibi və Ali Başkomandan. Bildiyiniz kimi istənilən əməliyyatları, hərbi əməliyyatları Prezidentin, Ali Başkomandanın icazəsi olmadan onun həyata keçirməsi mümkün deyildi. Bütün kəndlərə qədər, bütün yüksəklərə qədər bütün bunların hamısı Cənab Prezidentin yaddaşında və iş stolunun üstündə idi. Onun rəhbərliyi altında bütün zəfəri çaldıq. Qalibi təmin etdik. 2003-cü ildən başlayaraq Cənab Prezident hər zaman deyirdi ki, biz bir qarış torpağımızı belə ermənilərə verməyəcəyik. Biz hökmən o torpaqlara qayıdacağıq. O öndərimizin indi videoları, indi çıxışları ekranda göstərilir. Şuşa ilə bağlı, digər yerlərlə bağlı. Baxın, elə bir bugün deyil. Və Prezident təsadüf deyil ki, Şuşanın azad edilməsindən sonra deməli, Fəxri xiyabana getdi, onun qabağında hesabat verdi ki, ata, vəsiyyəti mən yerinə yetirdim. Baxın, bundan qürurun ola bilər. Və bu kontekstdə zəfərin böyük əhəmiyyəti bir daha önə çəkildi video konferansda. Və bu zəfər prosesində partiyaların yeri və rolu oldu mu? Bəli, oldu. Toğuz döyüşlərindən başlayaraq, ta müharibə qutarana qədər, zəfər çaldığımız günə qədər bütün siyasi, iki siyasi partiyasının olmaqla, antimilli mövqe tutan Azərbaycan Xalq Səfəsi Partiyası, müsavat istisində olmaqla bütün digər partiyalar eyni mahiyyət, məna kəsb edən və düşmənin işi olmuş torpaqlarımızdan son ana qədər qovulması, məhv edilməsi, çıxarılması ilə bağlı eyni məzmun kəsbinin 8 bəyanata imza attıq biz. Eyni zamanda Azərbaycan xalqına yenə də iki müraciət etdik, eyni məzmunla xalqımızla bərabər olduğumuzu, dövlətimizlə bərabər olduğumuzu, ordumuzla bərabər olduğumuzu ortaya qoyduq.
Ancak ne düşünürdüler düşmanlar? Öyle düşünürdüler ki o muharebe dövründe, ondan evvel de artık Azerbaycan kalkıp muharebe işgal olmuş torpaqlarını unutubdur. Bu siyasi parti hakkındaki belə didişme var. İktidarla muhalifet arasında büyük problemler var. Ve muharebe başlayan kimi bunların biri belə eləyəcək, biri başka yer çekecek ve cəmiyyətdə həmrəyliyin formalaşmasına imkan verilməyəcək. Siyasi mövqelerde farklı yanaşmalar olacak ve iktidar bilmeyecek ki Ermeni ilə döyüşdün, bilmeyecek ki daxildeki siyasi qüvvələrlə. Olmadı bu. Ve demeli, zəfərin elde olunmasında siyasi partilerin dövlətçilik mövqeyində durması son derece önemli rol oynadı ve vətəndaş həmrəyliyinin formalaşmasında öz tövbəsini verdi. Bunu deyilən bir daha təkidir. 2019-cu ildə ölkə prezidentinin yaratmış olduğu yeni siyasi konfigurasiya oldu. O şöbənin yaranması. Ədalət Vəliyevin bir yüksək səviyyəli ictimai siyasi xadim kimi bütün siyasi partilerinin vaxt məhdudiyyəti, mövzu məhdudiyyəti koymadan görüşlər keçirilməz. Aylarla görüşlər keçirdi. Ən müxtəlif şəkildə. Sonra onlarla toplum bir keçirdi. Konferansiyada keçirdi bir neçə dəfə. Və beləliklə artıq müxalifətlə iktidar arasındakı soyuq buzlar əriməyə başladı. Körpülər bərpa edilməyə başladı. Və müxalifət gördü ki, iktidar Ədalət Vəliyevin simasında çox səmimidir. Müxalifəti özünə düşmən bilmir. Onun fəaliyyətinə bütün imkanları yaradır. Və təbii ki, Azərbaycanın milli maraqları çərçivəsində öz fəaliyyətini quran bütün siyasi partiyalar bunu düzgün qiymətləndirdilər. Və 45 dediyimiz həmin partiyalar bugün dövlətlə bərabər dövlətçilik yolunda mübarizə cəbhəsindədirlər. Həm informasiya mübarizəsində, həm özlərinin imkanları daxilində təbliğat, təşviqat proseslərində, İctimai rəyin formalaşmasında onlar bu məsuliyyətini dərk edirlər. Təkcə Milli Məclisdə təmsil olunan partiyalar deyil. Bugün Milli Məclisdə təmsil olunan siyasi partiyalar Sabir Rüstəmxanlı kimi qocaman bir siyasətçi, Qüdrət Həsənquliyev, Fazil Mustafa, Eşan Musayev kimi, Mollazadə kimi, hər halda Tahir Kərimli, o da siyasi partiyanın bir təmsilçisi kimi. Bugün dövlətçi, bu baxımdan dövlətçi mövqeyindədirlər. Digərlərdir. Və müxalifətdə olan, müxalifət partiyasının bugün aparıcı simaları olan kimlər? Baxın, Fənəf Hüseyin, İlqar Məmmədov, Sürəddin Əkbər, İqbal Ağazadə, Qulam Hüseyin Əlbəli, bəli, deməli, İqbal Ağazadan çəkdim də. Bunlar da digərləri. Bugün Azərbaycanın dövlətçi mövqeyinə düşürlər. Ancaq bəzi şeylerin fərqli baxışları var. Normal. Və sonra onlar elə fikirlər söylüyorlar ki, o fikirlər doğrudan da realdır. Onları həyata keçirmək lazımdır. Ölkədə dövlətin, cəmiyyətin immunitetini gücləndirmək üçün, vətəndaş həmrəyliyini möhkəmləndirmək üçün o təklifler olmalıdır. Məsələn, Sabir Rüstəm bu təkliflərin müzakirə ediləcəyi platforma var. Platforma lazım. İndi Sabir Rüstəm xanı dönə təcrübə elədi ki, yaxşı olar ki, digər cəmiyyətin digər problemlərini biz bura çıxardaq. Sözlə problemlərini çıxardaq. Vətəndaş məmnun münasibətlərini çıxardaq ortalığa. Müzakirə eləyək. Hər şey olsun ki, cənab prezident də bu müzakirələrdən deyilən fikirləri, rəyləri, nöqsanları öz fəaliyyətində əsas götürsün və lazımı sənəmcanlarını versin, fərmanlarını versin, tavşılarını versin və beləliklə cəmiyyət normal idarə olunsun. Bugün cəmiyyətdə iki qıt var, iqtidar və müxalifət. İqtidarın məsuliyyəti bəlli və eyni zamanda müxalifətin də məsuliyyəti var. Bu müxalifətdədir deyən məsuliyyətdən kənarda deyil ki, bu demokratiya olub da deyən cəmiyyəti anarxiyaya sürükləməli deyil ki, digər iki partiya kimi. Və bu baxımdan demək istəyirəm ki, bu zəfər dövründə siyasi partiyalar həqiqətən belə bir yüksək vətəndaşlıq mövqeyi nümayiş etdirdilər və bəyanatlar öz fikirlərini ifadə etdilər. Yeni reallıq. Biz müharibədən qalib çıxdıq. İndi baxın, sülh məramlarının gəlməsi ilə bağlı, bu Xankəndinin, Ağdərədə ermənilərin toplum yaşadığı yerlə bağlı belə konjunktura xarakterli, çaşdırıcı bəzi fikirlər ortalığa qoyulur. Bəli, bugün bizim sülh məramlı qüvvələrlə problemlərimiz var. Bunu hər birimiz deyirik. Mən də dəfələr söyləmişim. Onlar daha çox ermənilərini yandırdılar. Daha çox onlar öz funksiyalarını yerinə yetirmirlər. Erməniləri himayə edirlər, nə bilim, onlara humanitar yardım edirlər, orada şəhər tikməyə çalışırlar. Orada eyni zamanda Laçından
gelip gedenleri yüksek seviyede yoklamalar, bunlar banditti, bunlar terörçüdü, bunlar normal insandı. Bu noksanlar var. Ancak o zaman Azerbaycan prezidenti müdürlük gösterdiği pislerin içerisinden en yaxşısını seçebildi. Eğer biz, defalar demişim, Xankəndin üzerine hücum etsek, orada ermenileri darmadağın etsek, artık Birleşmiş Milletler Tərkiyat Şurasının qətnamə hazırıydı. Azerbaycan ermenilere 1915-ci yıl olduğu kimi sögümdür etdi. Ve dünyanın güz mərkəzləri Azerbaycan karşı nəinki təzir tətbiq edəcəkdi, eyni zamanda ciddi sanksiyalar tətbiq edəcəkdi. Ve biz 44 günlük müharibədə əldə etdiklərini de itirə bilərdik. Güllatmadan, şəhid vermədən, yani bir heç bir şəhid vermədən, üst rayonu diplomatik yolla, böyük maharətlə Azerbaycan prezidenti işğaldan geri aldı. Ağdam, Laçın ve Kəlbəcər. Bunları kenara koyarak, neye göre biz sona kadar gitmedik, fikrini ortaya gelerek, şaşırıcı sözler söylemek, bugün yeni reallığı dikte eden şartlar değil. Yeni reallığı dikte eden şartlar ondan ibaret ki, Azerbaycan'ın 44 günlük müharibəsi Cənubi Qafqaz'a yeni reallık yaradı. Azerbaycan lider dövlətçiliyini möhkəmləndirib. Lider dövlət olarak mövqeyini möhkəmləndirib. Bütün mənaları, dönənə qədər iqtisadi sferada belə idi. İndi iqtisadi sferayla bərabər, həm siyasi, həm də hərbi platformada Azərbaycan Cənubi Qafqazda bir nömrəli dövlətdir. Bu bir mənalıdır. Eyni zamanda dünya da bunu dərk edir ki, yeni reallıq ona ibarət ki, Azərbaycan Cənubi Qafqazda sülhün və təhlükəsizliyin qarantıdır. Burada sülhün, təhlükəsizliyin, normal əməkdaşlığın yeganə müəllifi, təşkilatçısı, rəhbəri, koordinator Azərbaycan ola bilər. Bu reallıqdır. Bu reallıq eyni zamanda onun ibarətdir ki, vandallığa məruz qalmış Azərbaycan torpaqları bərpa olunmalıdır. Məcburi köçkünlərimiz öz yurtlarına qayıtmalıdır. Bu üçün nə olur? Baxın, quruculuq işləri davam edir. İnfrastruktur layihələri, möhtəşəm. İnfrastruktur layihələri həyata keçirilir. Artıq Füzulinin beynəlxalq hava limanı hazırdır. Yaxın illərdə bu hava limanı Laçında və eyni zamanda Zəngilanda da olacaqdır. Zəfər yolu çəkilir, əlavə yollar çəkilir, tunellər çəkilir. Bu iş olmuş ərazilərimizin birinin digərlə birləşdirən böyük bir avtomobil yollarının şəbəkəsi qurulur. Dəmir yolu çəkilir. Birbaşa Zəngəzura çıxır. Bugün Azərbaycan prezident səviyyəsində Şərqi Zəngəzur iqtisadi rayonunun haqqında, Qarabağ iqtisadi rayonu haqqında fərman imzalayır. Zəngəzur anlayışını coğrafi anlayışdan siyasi iqtisadi anlayış səviyyəsinə qaldırır. Yəni yeni reallıqlarla bərabər yeni hədəflər mi? Yeni reallıqlar və yeni hədəflər. Zəngəzur dəhlizinin açılması ilə bağlı. Bax, bütün bunlarda Azərbaycana qarşı təpkilər var. Doğrudur? Təbii. İnformasiya məkanında, diplomatik. Və burada siyasi partiya niyə etməlidir? Sakit durmalıdır? Yox. Biz yenə də. Burada əslində yeni dövlətimiz yanında olmalıyıq. Bu yeni reallığı əks etdirən mövqeyi axıra qədər özümüzdə ehtiva edərək ona öz tövbələrimizi verməliyik. Nə ilə? Bu cür debatlarla, çıxışlarla, deməli, ən müxtəlif platformalarda söyləmiş olduğumuz fikirlərimizlə, yazılarımızla, əlaqələrimizlə, bir parlament kimi, parlamentar kimi, bir siyasətçi kimi, partiya sədri kimi, millət vəkili kimi, siyasətçi kimi müxalifətdə, indi parlamentdən kənar olan partiyalarda nəzərdə tuturam. Beləliklə, yeni reallıqlarla da bizim yerimiz və rolumuz var. Bundan, yani siyasi partiların üzərinə də kifayətdə böyük vəzifələr düşür və burada siyasi partiyalar, bax, siz bir qədər dediniz bu barədə, yəni yeni reallıqlarda siyasi partiyalarımız nələri etməlidir və bu kontekstdə aparılan müzakirələrdən gəldiyiniz qənaət, yəni o dünənki konfransda söylənilən fikirlər nədən ibarət oldu? 44 gündə olduğu kimi o müharibə dövründə, bu yeni reallıq zaman kəsində də yenə dövlətçiliyimizlə bərabər olmalıyıq. Bir mənə alacaq. Və dövlətin aparmış olduğu diplomatik fəaliyyəti, informasiya mübarizəsi içərisində yer almalıyıq. Yəni bizim indi funksiyamız
dününe kadar orduyla, Ali Başkomandanla beraber ise, bugün prezidentle, devletle, devletçiliyle ve onun kurmuş olduğu konfigürasyonla birlikte siyasi faaliyetimizi devam ettirmeli. Hem daxili auditoriya için, tabii ki hem de xarici auditoriya için vesaire. Buna göre de, bak burada da siyasi partilerin yeri ve rolü dünenki konferansla kifayet kadar təyin olundu ve rəylər ve fikirler ortaya koydu. Diyalog. Diyalog her zaman lazımdır. Diyalog yoksa da vuruşma var, çekişme var. İstənilən mübahisəli məsələlər stol ətrafında, diyalog şəkilində nə qədər biri digərini qəbul etməsə də bu formada siyasətçilər arasında getməlidir. Siyasətçilər hərbiçi deyil ki, biri digərini güllatsın. Tapançadan və ya avtomatdan və ya plamiyotdan və ya digər raketdən. Siyasətçinin döyüş silahı onun argumentə sökənmiş fikirləridir. Faktlara sökənmiş rəyləridir. Və bu rəylərdə o dağıdıcı mövqe tutmaq hüququna, səlahiyyətinə malik deyil. Siyasətçi cəmiyyətin konstruktiv səviyyədə formalaşmasına öz tövbəsini verməlidir. Yəni siyasətçi daxildə barış funksiyasını yerinə yetirməlidir. Öz mövqeyini sağlamaq şərti ilə, baxışlarını, yəni istənilən bir addımın iqtidarını atması ona doğru gəlmirsə, onu argumentləşdirib fikrini ifadə etməlidir. Lakin iqtidara böhtən atmalı deyil, iftira atmalı deyil, təkir etməli deyil. Siyasətçi bu yaraşmaz. Siyasətçi cəmiyyətin ən üstün təbəqəsində olan onun elitasıdır. Siyasətçilər cəmiyyəti istiqamətləndirir. Siyasətçilər dövləti idarə edir. Bundan artıq üst qurum yoxdur ki, bu funksiyanı yerinə yetirsin. Bugünün müxalifətçisi potensial etibarilə sabahın iqtidarıdır. Ona görə də o gələcək iqtidar üçün indidən elə bir fəaliyyətini qurmalıdır ki, onu o səviyyə aparıb çıxara bilsin. Və bu baxımdan mənim gəlir ki, bu prinsiplə biz artıq yavaş-yavaş ardıcıl şəkildə buna doğru gedirik və bu məsələdə əlbəttə ki, ölkə prezidentinin yaratmış olduğu yeni konfigurasiya ciddi rol oynayır. Heç şübhəsiz ki, siyasi partiyaların bundan sonra da yerinin və rolunun artırılması üçün hələ ciddi işlər görülməlidir. İlk növbədə siyasi partiya haqqında yeni qanun layihəsi artıq hazırlanma mərhələsindədir. Biz də onunla bağlı öz təkliflərimizi vermişik. Sonra gələcəkdə siyasi partiyaların indikilikdə yox, yerinin və rolunun artırılması üçün seçki sistemində müəyyən dəyişiklər diləmək olar. Ancaq bu bugün mövzusu deyil, bugün o aktual deyil. Bəzən dünəndə... Bəzən dünəndə bir şey söylüyorum. Digər deyək ki, həmkarlarınızın, partiya həmkarlarınızın, partiya sədri həmkarlarınızın fikirlərindən gəldim qənaət bundan ibarət ki, yəni həmin görüşdə kifayət qədər açıq müzakirələr keçirilir və hər kəs öz təkliflərini səsləndirir və diqqətli bir şəkildə dinlənir və ümumiyyətlə yekun rəy, yekun qərar nə oldu konfransda? Yəni çıxan nəticəni necə qiymətləndirə bilərik? Bəli, deyirəm ona. Deməli, orada eyni zamanda bu parlament seçkiləri ilə bağlı, fikirlər də söylənildi. Bunlar demək lazımdır ki, və hər kəs bu gün anlayır, başa düşür ki, bu gün aktual deyil. Bugün bizim üçün ən böyük aktual məsələ işğaldan azad olunmuş torpaqlarımızı bərpa etməkdir. Və yaxın zaman kəsiyində həmin torpaqlara uzun müddət həsrətlə yaşayan yurtdaşlarımızın, soydaşlarımızın ora köçünü, ora qayıdışını təmin etməkdir. Aktual budur. Bugün yenidən Milli Məclis seçildi. Nə olubdur? Nə baş verir ki? Nə hadisə olubdur? Milli Məclis bu insanlar qoyunu üçün fəaliyyət göstərir. İndi orada 5-6 yer boşdur. O başqa məsələdir. Bəli, ona baxmaq olar. Onun haqqında fikir söyləmək olar ki, bəli, o yerlər artıq boş niyə qalsın? Mərkəzi Seçki Komissiyası fikirləşsin, düşünsün və müəyyən vaxtda o seçkiləri təyin etsin. Çünki indi biraz sərbəstdir. Necə müharibədən çıxmışıq və s. Ona görə bu cür fikirlər də olsa da belə, ancaq sonda heç kim bu məsələlərdə də təkifli mövqə nümayiş etdirmədi. Sadəcə olaraq sonda ümumi
fikirlerini geçirin bundan ibaretti ki, bundan sonra da başlarından asıl olmayarak bütün Azerbaycan'ın dünen hemen video konferansı iştirak eden rehberleri, temsilcileri devletçiliğimizle beraber olduğunu açık ifade ettiler. Ordumuzun kahramanlığını, şücaetini, yiğitliğini itiraf ettiler. Ali Başkomandanımızın müdürlüğünü, meharetini itiraf ettiler. Ve aynı zamanda Azerbaycan halkına, bundan sonra da devletine, bundan sonra da hizmeti, özlerine şeref bilgisayarını bir menaj şekilde ortaya koydular. Lakin Azerbaycan devletini güçlendirmeye, beynihalk alemde giden proseslerin çağrışlarına, mentiqine uygun olarak daha da faaliyetimizi istiqamətləndirmək üçün həmin təkliflər verildi və mən deyərdim ki, o təkliflərin hamısı bu gün prezident cənab prezidentin stolu üstündədir. Onların üzərində artıq bu gün özünün kodiktasını aparır. Və bu yaxınlarda yəqin onların hamısına doğru gedir. Uzun illər boyu biz hər birimiz düşünmüşük ki, necə eləyək ki, Türkiyə ilə bizim hərbi ittifaqımız əmələ gəlsin. Düşünürdük, hamımız fikirləşirdik. İndi artıq hərbi ittifaq var. Müqavilə var. Şuşa bəyənnaməsi. Dünən Surağacı Laçında bizə təlim keçirdik. Eyni zamanda artıq dünən 4 general Azərbaycanda yüksək vəzifəyə gətirildi. 4 general. Bunlar reallıqdır. İndi bunun haqqında müxalifət nə deyə bilər? Müxalifətin düşüncələrini cənab prezident yenidir. Onların rəyinin və təkliflərindən əvvəl bütün onların hamısı cənab prezidentin iş stolunun üzərində və iş bloknotunda hamısı bir-bir qeyd olunubdur. Sizin qeyd etdiyiniz məsələ ilə bağlı mən bir qeyd etmək istəyirəm. Siz həmin o müxalif, radikal müxalifət kəsimi, yəni xüsusilə o iki partiya nəzərdə tuturuq, onların uzun müddət Azərbaycan və Türkiyə ilə bağlı güm münasibətlərinin soyuqlaşması, hər hansı bir proseslərin baş verdiyini, Türkiyə Ərəbistanın Azərbaycandan getməsi ilə bağlı çox çirkin bir kampaniya vardılar. Bir neçə müddət davam etdi, artıq bir neçə ay davam etdi bu iğrənc kampaniya. Bax, əslində sizin söylədikləriniz bütün bunların cavabıdır. Laçında keçirilən təlimlər, eyni zamanda generalların Azərbaycana gəlişi əməllə, işlə ortaya qoymaq lazımdır nəyisə, hər hansı bir iftira atmaq. Tamamilə doğru. Cənab prezidentin idarəsi sistemində olduqca unikal bir yanaşma var. O son dərəcə təmkinli və səbirli olaraq sanki hansı tarixdə, hansı nə yetməyi öz üçün müəyyənləşib onun adı. Özü çox gözəl ifadə edir. Məsələn, 59 yaşında atam burada idi, indi mən 59 yaşında buradayım. Noyabrın 8-də, may ayının 8-də şeş olmuşdu, noyabrın 8-də azadlığa qovuşdu. İyun ayının 15-də qurtuluş günü Şuşa bəyannaməsi imzalandı. Bu həm də mahiyyətcə Azərbaycan dövlətçiliyinin qurtuluşu. Yeni bir rəng idi. Yeni bir çalar idi. Və beləliklə biz bunu onu bundan qabaq edə bilməzdik. Yəni nə dərəcə sadəlöf olasan, olasan ki, onu başa düşməyəsən ki, sən özünün istədiyin və sənə çox böyük təpkilərin, maraqların olduğu bir məkanda yerləşən dövlət kimi elə etməlisən ki, o sənə maraq olan dövlətləri hədsiz dərəcə qızıqlandırıb onun gözünü paraldatmasın, gözünü dəhşətli bir işıq saçmasın ki, ondan əsəbləşsin və radikal addımlar atsın. Onu bundan qala biz bunu edə bilməliyik. Etsəydik, Gürcistanın gününə düşərdik. Mən tam əminəm sizə. Əminizə deyirəm. Yəni, 2008-ci ilin avqustunda Gürcistanın düşdüyü vəziyyətə düşə bilərdik. Getmək olmaz. Bunu məhz 2020-ci ilin sentyabrında başlayıb... Onu da qeyd edirsiniz, amma özünüz də bir qədər öncə çıxışınızın da bəvərində qeyd etdiniz. 15 iyun 93-cü il və ötən dövr ərzində. Azərbaycan həmin o ötən dövr ərzində o qələbənin yaxınlaşdırılmasını kifayət qədər böyük işlər görüb. Yəni, həm diplomatik sahələrdə, həm... Yox, elə başa bilər, məsələn. Bir argument deyirəm, məsələn. Neft kontraktı, əsr neft kontraktı. Əsr neft kontraktı dünyanın aparıcı şirkətlərini, transmilli şirkətlərini, onlar dövlətçilik dövlətdir. Gətirdi, birləşir, Azərbaycan neftin verdi olaraq. Bunu da İspaniya götürdü.
Başlıca operatı kim idi? BP. BP bu müharibədə üzerine düşen vəzifəni Böyük Britaniya dikti etdi, Böyük Britaniya onu etdi. Yani müharibənin gelişi dövründə Rusya ve Amerika, Fransa bəyanat hazırlamışlar Azərbaycana karşı. Böyük Britaniya veto koydu. Və qoşun hərəkatıyla beraber alınmadı. Bu 1994-cü ilin sentyabr 20-sində əsir müqaviləsinin məntiqinə sökülür. Daha sonra Bakı Ceyhan, Ceyhandan neft dünya bazarına çıxaldı. Onun 40%-ını bugün bugünə qədər İsrail alır. İsrail bizim ən yaxın müttəfiqimiz oldu. Müharibədən əvvəl də, müharibə dövründə də, müharibədən sonra da. Biz İsrail'in hem de İsrail'in silahlarıyla bu muharebede galip geldik. Türkiye ile hemşe kardeş demişiz. Niye be şimdi? Çünkü 2003. yıldan hakimiyete aynı vaxtdan bir yıl fərqiyle gelen İlham Əliyev ile Tayyip Erdoğan arasında adım adım münasibet öyle bir seviye kaldı ki indi onlar birbirine kardeş deyirler. Və qardaş deməni, iki ölkəni həqiqətən qardaşlıq səviyyəsində bir canda birləşə bildirlər. İndi artıq biz bir millət, iki dövlətdən bir millət, bir dövlət səviyyəsinə qədər qalxa bilmişik. Və bu təkcə bizim maraqlarımıza deyil, inanın. Eyni zamanda digər türk dil dövlətlərinin maraqlarına, tamamilə strateji maraqlarına uyğundur. Onların gələcəkdə müstəqilliyinin və azadlığının təminatçı rolunda çıxış edir. Bu cür mühteşem layihelerin müellifi bizim cənab prezidentimizdir. Ona göre de oldukça demeli seviye itibariyle prezidentten müqayisə olunmaz derecede seviye itibariyle hem düşünce hem siyasi tecrübe aynı zamanda bilik, savad, siyasi fəhm bakımından prezidentdən çox çox aşı olunur. Bu indi çalışırlar ki, prezidentə istiqamət versinlər, dərs versinlər məsələlə. Axı siz kimsiniz? Allahınız olsun. Bir baxın da cənab prezidentin attığı addımlara, həyata keçirdiyi layihələrə, o müharibə dövründə yadınıza gəlirsə, öyrədilib cənab prezidentin üstünə xüsusi reseptinə, şpalqalka ilə göndərilən müxbiri, cənab prezident hansı bir mimik kaynağın, hansı bir argumentine onlar təksir edilir. Hamısını. Hansını ona gücü satardı? Hansını ona imkanı satardı? Mən onları tanıyan kimi deyirəm ki, heç birini. Ona görə, həqiqətən, bizim prezidentimiz gurur vericidir və dünya liderləri içərisində bugün xüsusi istedadıyla, iradəsiyle, bacarığıyla, qabiliyyətiyle, diplomatik maharətiyle, hazır cavablığıyla, geniş informasiya bilgisiylə və dərin təhlilə fəxrlənən liderdir. Biz ona fəxr edirik. Doğrudur, Fəzanə. Mən sizə təşəkkür edirəm. Çox gözəl şərhləriniz oldu. Yəni bu konfransla bağlı əslində konfransın mahiyyətini çox gözəl şəkildə əks etdirə bildik düşüncəsindəyəm bu yayımımızda. Sağ olun. Siz sağ olun. Hörmətli tamaşaçılar, bizim yayımımız başa çatır. Mən xatırladım ki, bugünkü verilişimizin qonağı Milli Məclisin deputatı Ana Vətən Partiyasının sədri Fəzail Ağmalı idi. Sağ olun, salamat qalın.